Lənkəran rayon bazarında jurnalist Nüsrət Mənəfov sakinlər arasında icra başçınızı tanıyırsınız mı adlı sorğu keçirib. Sorğu zamanı demək olar ki, heç kim rayonun icra başçısını tanımayıb. Sakinlər onu heç vaxt görmədiklərini bildirib. Ölkə başçısının belə sadə cəmaatın arasına çıxdığı, problemlərini dinlədiyi bir vaxt belə icra başçılarının özlərini əl çatmaz, Misir fironları kimi aparması həqiqətən də çox gülünc və utanc vericidir. İcra başçımızı tanıyırsınız? Lənkəranlısınız? Yox, Kətdənəm. Yəni Lənkəran kəndindənsiniz. Yəni icra hakimiyyətinin başçısını tanımırsınız, kimdir icra? Tanıyırsınız icra başçısı kimdir? Başqa dəfə dəyişilir, biz nə bilək kimdir? Bu çoxdan gəlib bu icra başçısı burada. Bilmirəm, vallahi maraqlanmıram. Heç qəbuluna düşmüsünüzmü? Hədə yox, yox, yox. İcra başçı bir kimdən iş görür. Mənim oğlum neçə idi əskəriyli bu. 6 ildir gündə yorğandaydı, özün 2 ildir buğur. Bir dənə mənim ev qapımı açıq. Gəlsin mənim qapımı açıq, gözüm üstə yeri. Xeyr, görməmişəm. Kimdir bilmirəm, ona adım bilinəm nə öyrək. İcra başçı kimdir, adı nədir? Mən nə bilim adı nədir, icra başçıdır, budur da, bu vəziyyətimiz budur da. Heç maraqlanmayıb sizinlə? Heç kim maraqlanmıyor, peyzəmi də kəsiblərlə, ben invalidim, çəli ilə gəzirəm, məcburumcam, bozada qalmışam. Hala heç nə. Hansıcə, bu Lənkərandakı... Bəli, bəli, Lənkəran. Tanıyıram, görməmişəm. Adı nədir? Siz adını bilirsin? Heç adını da bilmirəm. Heç... Gərək icra kimi çıxsın şəhərə, cəmaat ilə bir qaz eləsin, bir danışsın, bir söhbət eləsin, adam tanısın. Yox, yox, mən bilmirəm belə şey. Tanımırsan? Yox, mənə qalın, biz belə şey. İcra başı nəyini? Görmüşsünüz icra başı? Yox, yox, biz belə... Tanımırsınız icra başı özü? Yox, yox. Tanımırsınız? İcra başı kim bilmirəm? Yox, yox. Yox. Tanımırsan? Yox, başlım, heç görməmişəm. Görməmişəm. Görməmsən? Bəli, tanıyorum. Kimdir icra başçı? İcra başçı, adı bilmirəm valla, yadımdadır. Heç qəbulunda olmuşsunuz mu? Yox, olmamışam. Heç bazara gəlib bir sizinə həm söhbət, bir ünsiyyət yaratmayıb? Mən bazara gec-gec gəlirəm, ona görə görməmişəm. Yəni görməmsiniz. Neçə ildir bazara gəlib işləyirsiniz, siz çalışırsınız? 6 ildir. 6 ildir, yəni bir dəfə də olsa icra başçı gəlməyib bura. Gəlməyim, mən saat 2-də gəldim, 1-də gəldim. İcra başçınızı görmüşsünüz? Yox, heç saat mən bilmirəm. Bizim adımızı bilmirəm. Onun adı bizə nəyə lazımdır? Bilmirik, tanımırıq. Xeyr, işimiz olmuyor, getməm. Bazarda bəlkəm gəlsin, deyirlər 2-5 nəfər, 6 nəfər gəlir, deyir. Ay, biraz sakit gəlir də, qunaq gəlir, bu başdan girir, bu başdan çıxır. Görmüşəm, bəlkəm tanımıram, gəlir, görür, tanımıram.